Belə bir maraqlı məsələyə baxaq. Gün test toplusu, ikinci hissə, 2025-ci il, səhifə 203, nömrə 88. Mərkəzi O nöqtəsi olan çevrədə AC toxunan DO paraleldə AC və ştrixlənmiş hissənin sahəsi 32 olarsa, çevrənin radiusunu tapın. Gəlin baxaq. DO AC-yə paraleldir. DO AC-yə paraleldir. Üstərək DO AC-yə paraleldir və ştrixlənmiş hissənin sahəsi 32-dir. Ştrixlənmiş hissə də buradır. Bu üçbucağın sahəsi 32-dir. Bizdən çevrənin radiusunu soruşur. Radius məsələn OB, OD, hətta bu toxunan olduğundan, AC toxunan olduğundan toxunma nöqtəsində çəkilmiş radiusa perpendikulyardır. Ona görə bax bu radiusu da çəksək olar. İndi fikir verək. AC OD-yə paraleldir və AB də kəsəndir. Onda iki paralel düz xətt, üçüncü düz xəttlə kəsişdikdə alınan uyğun bucaqlar bərabər olduğundan bax bu bucaqlar bir-birinə bərabərdir. Yəni buna alfa desək, deməli bu bucaq da alfadır. Bəs AOD üçbucağının sahəsini necə hesablaya bilərik? AOD üçbucağının sahəsi üçün 2də 1 AB sinus qamma düsturuna görə yaza bilərdik. 2də 1 AO vurulsun OD vurulsun sinus. Bax, bu bucaq AOD bucağı elə alfanın qonşusudur. Yaza bilərdik 180 minus alfa. Və yaxud da ki, 2də 1 AO vurulsun OD də elə R-dir. Radius qonşu bucaqların sinusları bərabərdir sinus alfaya. O da bərabərdir. Və sinus alfanı hardan tapa bilərik? Üçbucaq ASO, düzbucaqlı üçbucağından iti bucağın sinusu qarşı katet bölünmüş hipotenuzdur. Ona görə ASO üçbucağından sinus alfa bərabərdir R bölünmüş AO'ya. Bax, bu sinus alfanın yerinə bu ifadəsini burada yerinə qoysaq, alarıq 2də 1 AO vurulsun R vurulsun R bölünmüş AO. Burada da AO'lar ixtisar gedir, qalır 2də 1 R kvadratı. Deməli, bu bizə verib ki, 2də 1 R kvadratı bərabərdir 32-yə. Onda buradan R kvadratı 64, R isə 8 olduğunu alırıq.